Qəzetdə təhqir olunmalarına və rəsmi Tehranın milli ayrı seçkili siyasətinə etiraz olaraq Təbriz şəhərində 10 minlərlə insanın keçirdiyi aksiyaya divan tutulması nəticəsində 20-yə yaxın azərbaycanlı həlak olub, yüzlərlə adam müxtəlif dərəcəli bədən xəsarəti alıb. Aksiya iştirakçıları azərbaycanlıların hüquqlarına hörmət olunmasını və qəzetin bağlanmasını tələb ediblər. Mayın 22-sində Təbrizdə azərbaycanlıların qətlə yetirilməsi və 100-dən artıq soydaşımızın həbsi ilə bağlı Güney Azərbaycan Milli Oyanış Hərəkatı və Bütöv Azərbaycan Birliyinin üzvləri bugün İranın Bakıdakı səfirliyinin qarşısında etiraz aksiyası keçiriblər. APA-nın məlumatına görə polis aksiyacıların səfirliyinin qarşısına yaxınlaşmasına icazə verməsə də, aksiya iştirakçıları İran hökumətinin azərbaycanlılarla bağlı siyasətini tənqid edən şüarlar səsləndiriblər və aksiyanın qətnaməsini İran səfirliyinin diqqətinə çatdırıblar. Qəzetdə təhqir olunmalarına və rəsmi Tehranın milli ayrı seçkili siyasətinə etiraz olaraq Təbriz şəhərində 10 minlərlə insanın keçirdiyi aksiyaya divan tutulması nəticəsində 20-yə yaxın azərbaycanlı həlak olub, yüzlərlə adam müxtəlif dərəcəli bədən xəsarəti alıb. Aksiya iştirakçıları azərbaycanlıların hüquqlarına hörmət olunmasını və qəzetin bağlanmasını tələb ediblər. Mayın 22-sində Təbrizdə azərbaycanlıların qətlə yetirilməsi və 100-dən artıq soydaşımızın həbsi ilə bağlı Güney Azərbaycan Milli Oyanış Hərəkatı və Bütöv Azərbaycan Birliyinin üzvləri bugün İranın Bakıdakı səfirliyinin qarşısında etiraz aksiyası keçiriblər. APA-nın məlumatına görə polis aksiyacıların səfirliyinin qarşısına yaxınlaşmasına icazə verməsə də, aksiya iştirakçıları İran hökumətinin azərbaycanlılarla bağlı siyasətini tənqid edən şüarlar səsləndiriblər və aksiyanın qətnaməsini İran səfirliyinin diqqətinə çatdırıblar.